Qubada narkotik vasitənin və spirtli içkinin təsiri altında avto xuliqanlıq edən sürücü saxlanılıb. Rayon polisi şöbəsinin əməkdaşları VAZ 2107 markalı avtomobilin sürücüsü, rayon sakini Məmmədəli Dadashovun spirtli içkinin təsiri altında olmasını müəyyən edib. Eləcə də həmin şəxsin narkotik vasitənin təsiri altında olmasına dair əsaslı şübhələr yarandığından, onun müvafiq tibbi müayinədən keçirilməsi təmin edilib. Müayinənin nəticəsində əsasən Məmmədəli Dadashovun marixuana istifadə etdiyi məlum olub. Məmmədəli Dadashov 15 gün müddətinə inzibati qaydada həbs edib dilib və sürücülük hüququ 1 illik məhdudlaşdırılıb.